Hamıya salamlar. Bugün sizinle hazır lavaşdan üzeri xırt-xırt, içerisi yumuşak, super ləzzetli börek hazırlayırıq. Bu böreği çok asanlıqla, tez bir zamanda hazırlayıp sürelerinize koyabilirsiniz. Eğer səhər süreniz için hazırlamaq istəyirsinizsə, akşamdan böreği düzeldin, yarım fabrikat şeklinde soyuducuya koyun. Səhər sobaya verip, səhər süfrələrinizə qoya bilərsiniz. Çox ləzzətli börəkdir, içərisi şirəli, yumuşaq. Elə bir ki, təzə xəmir yoğurub, yuxa yayıb hazırlanmış bir börək dadında, ləzzətində, görüntüsündədir. Özünüz görürsünüz. Böreğimizin içliyini hazırlamaq üçün 300 gram orta duzlu kənd pendirini sürkəcdən keçirdirik. Bir iri dəstə cəfəri və bir dəstə göy soğanın ancaq yaşıl yarpaqlarını xırda şəkildə doğruyuruq. Rəndələnmiş pendirin üzərinə doğradığımız göyərtini və 250 gram şora əlavə edib yaxşı qarışdırırıq. Bu evdə hazırlanan az duzlu şordur. Siz də pendirinizin dadına baxın. Əgər duzludursa, şoru kəsmiyinə, yəni tvaroqla əvəz edin. İçiyə bir ədəd çiğ yumurta da qatırıq. Duz əlavə etmirik, çünki pendirin və şorun duzu kifayət qədərdir. Həm də biz yuxaları yağlamaq üçün hazırladığımız yağa bir xörək qaşığı quyruq yağının tortasından da qatacağıq. Onun da duzu var. Əlavə duza ehtiyac yoxdur. Ədviyyat qatmırıq, amma siz istəsəniz cirə, rayziyana, keşniş toxumu ədviyyatlarından vura bilərsiniz zövqünüzə görə. Lavaşları yağlamaq üçün 100 gram kərə yağını əridirik və ona bir xörək qaşığı quyruq yağının tortasından da qatırıq dediyim kimi. Biz böreğimizi 28 cm diametrli soba tavasında yığacağıq. Buna uyğun 8 ədəd dönər lavaşı götürmüşük. Lavaşları bir-bir açıb, əritdiyimiz kərə yağı ilə yağlayırıq. Lavaşın yarı hissəsinə hazırladığımız içiyi nazik şəkildə yayıb, rulet şəklində bükürük və tavanın kənarından mərkəzinə doğru spiral şəklində yığırıq və bu qaydada davam edirik. Ruletləri səliqəli şəkildə tavaya yığandan sonra böreğin üzərinə əlavə eləmək üçün sos hazırlayırıq. 200 gram 20%-li xamanı geniş bir qaba töküb üzərinə bir ədəd yumurta vururuq. Yumurta ilə xamanı yaxşıca çalıb qaşıq-qaşıq böreğin üzərinə gəzdiririk. Və bunu etdikdən sonra sobanı yandırıb 180 dərəcəyə qoyuruq. Soba isinənə qədər börek qalır sosu canına çəkir. Sonra sobaya veririk. Böreği sobadan çıxartdıq. Bəh, bəh, bəh. Görüntüsü, dadı bir yana. Ətri bir möhtəşəmdir. Bu soyuq payız günlərində ev əhlini belə gözəl qoxu ilə yuxudan oyatmağa nə deyirsiniz? Hazırlayın səhər süfrəniz üçün. Şirin çay ilə süfrəyə verin. Yumuşaq, ləzzətli. Bunu dadan hər kəs sizin yanağınıza mütləq bir öpücük qonduracaq. Çünki çox ləzzətlidir. Yeyənlər dadına heyran qalacaqlar. Heç bilməyəcəklər ki, görməsələr bilməzlər ki, siz bunu hazır lavaşla eləmişsiniz. Elə biləcəklər ki, özünüz xəmir yoğurub, yuxa yayıb hazırlamışsınız. Yəqin ki, görüntüsündən özünüz dadını təsəvvür edirsiniz. Hazırlayın. Əgər videonu bəyəndinizsə, like etməyi, şərh yazmağı da unutmayın. Şərhlərinizi gözləyəcəm. Sürələriniz bol, ruzulu, bərəkətli olsun. Hələlik.